Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. İsraildə fövqəladə vəziyyət, universitetlər, çimərliklər bağlandı. Livanın Hizbullah hərəkatının hücumları ilə əlaqədar Tel-Əvivin cənub-şərqində yerləşən Rişon Lesion şəhərindən ölkənin cənub hissəsinə qədər olan çimərliklər bağlanıb. Günün xəbərləri oxu, Azza istinadən bildirir ki, bu barədə Ayinet.net saytına istinadən xəbər verib. Times of Israel isə yazır ki, Hizbullah əyin hücumları ilə əlaqədar ölkə ərazisində fəaliyyət göstərən bəzi universitetlərdə dərslər ləğv edilib, təhsilin distant şəkildə davam etdirilməsi nəzərdə tutulub.